124 saylı Şuşa Ağdam Xocalı Xocavənd seçki dairəsindən namizəd Sərraf Orucov növbəti görüşünü Nizami rayonunda yerləşən 3 nömrəli internat tipli məktəbin yataqxanasında məskunlaşan Xocalı, Şuşa, Ağdam və Xocavənddən olan seçicilərlə keçirib. Görüşdə həmçinin Sərraf Orucovun vəkilləri, QHT nümayəndələri, qazilər, əlillər və şəhid ailələri iştirak edib. Görüş zamanı məcburi köçkünlərin mövcud problemləri geniş müzakirə olunub. Azərbaycan dövlətinin Dağlıq Qarabağ münaqişəsi və Azərbaycan xalqının tapdanmış hüquqlarının bərpası istiqamətində apardığı dövlət siyasətinə dəstək vermək məqsədi ilə Qarabağa gedirəm, Qarabağda bizi gözləyən torpaqlarımızı azad etmək üçün gedirəm şüarı ilə Azərbaycan Respublikası Milli Məclisinə keçiriləcək seçkilərə qatılan Sərraf Orucovun çıxışı seçicilər tərəfindən alqışla qarşılanıb. Görüşdə söz alan qazilər, QHT nümayəndələri və şəhid anaları üzləşdikləri problemlərdən söz açıb, həmçinin Sərraf Orucovun keçdiyi həyat yolundan bəhs ediblər. Görüş iştirakçıları Sərraf Orucovu dəstəklədiklərini, seçki günü bir nəfər kimi ona səs verəcəklərini bildiriblər. Deputatlığa namizəd görüş iştirakçılarına verdikləri dəstəyə görə əziyyət çəkib görüşə gəldiklərinə görə seçicilərə minnətdarlığını bildirib. Sonunda seçicilərlə xatirə fotoları çəkilib. Əkbər Sadiyev, Müqabil Hüseyn, Ümid TV, Xəbər.